Torpaq uğrunda canından keçən şəhidlərimizdən biri də Zəbiullah Məmmədovdur. Suqovşan və Talış qəsəbələrinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edən qəhrəmanımız noyabrın 4-də Ağdərə istiqamətində şəhid olub. Doğulduğu Maştağa qəsəbəsində dəfn edilib. Oğlum da qabaq mənim idi, indi xalqın oğludur. Xalqın məndə nə qədər mənimlə danışırdı, məktublaşırdı, mənim idi. İndi bütün xalqımızındır. Mən hələ onunla da qürur çəkirəm. Düzdür, biraz ağırdır, amma ki, qürurludur. Asistan Aladına Musiqi Kollecində mənim 2 il tələbəm olur. Mən ona muğamdan dərs demişəm. Olduqca çox zəki bir uşaq idi, savadlı bir oğlan idi. Çox əxlaqlı, çox tərbiyəli, çox nizam intizamlı. Mən də öz tələbələrimlə gəlmişəm, həm də onun öz tələbə yoldaşları ilə bu günləri gəlmişik və bizim borcumuzdur hər zaman şəhidlərimizi yad eləyək. Onlar bizim qürur mənbəyimizdir. Yaralı komandirini xilas etmək istəyərkən şəhid olan Zəbiullah Məmmədov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Suqovşanın azad olunmasına görə medalları ilə təltif edilib. Vətən müharibəsinin qəhrəmanlarından biri də Bəhruz Əhmədovdur. O, oktyabrın 20-sində Qubadlı uğrunda gedən döyüşlərdə şəhid olub. Doğulduğu Balakənd kəndində torpağa tapşırılan Bəhruz Əhmədov ölümündən sonra vətən uğrunda Cəbrayılın və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. 28-də Sabirabad vayonkomatına gedib, oradan da Ağcabədiyə, Ağcabəddən də ölüblər. Cəbrayıl uğrunda vuruşub, Zəngilan uğrunda vuruşub, Qubadlı uğrunda vuruşub. Elə Cəbrayilə gəlməmişdə Hadrutdan yoxsa Füzuldan, yəni orada da neçə gün vuruşub. Yaxşı dostsa dost olub, qardaşı qardaş olub, yəni ürəyə açıq insan idi, mərhəmətli uşaq idi. Hörmətli uşaq idi vallahi, yəni çox. Hər yerdə yəni hörmət qazanmağı bacarırdı. Biz şəhidlərimizlə qürur duyuruq. Onlar qəhrəmanlıq nümunəsidirlər. Nübar Rızayeva, Allahverdi Məmmədov, Emil Həsənzadə, İlqar Həsənov, xəbərlər.